Cavad Qoceyev, 25 yaşım var. Sanayi və Nəqliyyat Vasitələri üzrə Başdövlət Peşə Təhsil Mərkəzində 3 illik nəqliyyat vasitələrinin texniki istismarı ixtisasında təhsil almışam. Bu ixtisasa 2020-ci ildə internet vasitəsilə başvurmuşam, həmin ildə qəbul olmuşam. Burada tədris dövründə 3 ildə bizə 30% nəzəri, 70% praktik dərslər keçiriblər. Bizim bu məktəbin üstünlüyü əsasən bizdə keçdiyimiz nəzəri dərslərimizi praktikada işləməyimiz, daha çox bizə öz sevdiyimiz peşəmizi yiyələməyimizə səbəb olub. Peşəyə uşaqlıqdan marağım olduğu üçün peşə təhsilində də bu yönümdə avtomobil ixtisası üzrə təhsil almaq istəmişəm. 3 il ərzində burada yəni öz sevdiyim peşəni dərindən yiyələnmişik. Buradan əlavə biz servislərdə praktika keçmişik. Bizim diplom, subakalavr diplomu olduğu üçün 3 ilin sonunda universitetdə sənəd vermək olur və mən 2023-cü ildə bu məktəbi qurtarmışam və həmin 2 ildə Azərbaycan Dövlət Texnik Universitetinə sənəd vermişəm və Nəqliyyat Mühəndisliyi fakültəsinə daxil olmuşam. Hal-hazırda birinci kurs tələbəsiyəm. Həm də ki, praktika keçdiyimiz servislərdə hal-hazırda motorist köməkçisi vəzifəsində işləyirəm. Gələcək karyeramda universiteti bitirib, öz peşəmə dərindən yiyələnib, metodik təlimçi, müəllim vəzifəsində çalışmaq istəyirəm.